23 il yaşadığım evdi. Bu evde doğmuşam, bu evde məktəbə getmişəm. Bu evdə xoşbəxt həyat olur. 1993-cü ilin aprel ayında Ermənistan silahlı qüvvələri Başlıbel kəndinə hücum edirlər. Biz gəldik bu zülüm əziyyət çəkdiyimiz yerləri bir də ziyarət elədik. Danışa bilmirəm. Kənd yerlə yeksan edilir. Evini, ocağını tərk edə bilməyən 62 nəfər kahalara pənah aparır. Düşmən burada da onlara aman vermir. Silahsız, köməksiz mağaralara sığınan insanlar atəşə tutulur. Uşaqlar, qadınlar, qocalar qətlə yetirilir. Girov götürülür. Cəmi 29 nəfər düşməndən gizlənə bilir. Yanımda şəhər yaradı, elmi dardı. Şəhriyar qucağımı almışdım, güllə qolunu apardı. Baldızımı qaynarıma, qaynatam da orada. Şəhid oldu. 29 il əvvəl yaşadığı dəhşətləri şahidlər danışacaqlar. Başlı bel, mühasirə gündəliyi, 4 hissəli sənədli film. 31 oktyabr, 1-2-3 noyabr, saat 21-də.